For peace we pray. Save us from all fears, O Lord, save us. Herkese ümit olan sevgi nağmesi. Nadir Rüstemli. Çok sağ olun dostlar. Çok sağ olun. Çok sağ olun. Lahiyə boyu iştirakçılarımızın adını o qədər ürəkdən səslədim ki, onlara elə azarkeşlik etdim ki, axırda öz səsim batdı. Amma əsas sizin səsinizdir. Gəlin alqışlayaq ölkənin ən güclü səslərini. Brilliant xanım, buyurun sizdən başlayaq. Qəşəng idi. Yaxşıdır. Çox gözəldi. Eurovizyonda oxumuşdular da, səhv eləmirəmsə bunu. Çox yaxşı. Elnur oxumuşdu, hə? Elnurla Samir duet. Onların dueti idi, ha. Çox qəşəng görsəndi bu. Sənə aferin. Təşəkkür edirik. Hətta sən təşəkkür edirik. Zəngilələr də elədin, çox qəşəng idi. Tüzəli xanım, buyurun, sizə işləyək. O, səsi və acıdım, ay Azər. Səs layihəsində oturmuşuq, inşallah yaxşı olacaq səsin. Nadir, sənin səsinə qüvvət. Təbrik eləyirəm səni. Çox sağ olun, təşəkkür edirəm. Eldar, seçiminiz
çok effektivdi, çok güzeldi. Yani Elnur Samir hatirəsini, yani o səhnə gözümün önündə oldu və heç də qətiyyən bir damla belə Nadir geri oxumadı ki, Nadir tək başına iki nəfərin partiyasını oxudu. Nadir hər mənada yaxşıydın, gözəliydin. Bugün bilirsiniz, biz artık seçim, siz bizim seçilmiş finalistlerimizsiniz. Elbette ki her birimizin heyetinde çok istedatlı ifaçılar var ve kazanan Azerbaycan sahnesi olsun. Bugün halkımız size öz SMS'leriyle destek olacak. Yine de kimliğinden aslı olmayarak kazanan muasir Azerbaycan musiqisi olsun. Çok sağ olun. Teşekkürler. Murat, Nadir'in büyük final gecesindeki ilk çıkışı necəydi? Çok teşekkürler söz verdiğiniz için. Müğənnilerden farklı olarak ben bir showman olarak meselenin show tarafındayım ve Nadir de benim show gözlentilerimi hatta bu anturaj elave destek olmadan tekce sahnede okuyarak her zaman doğruldu. Nadir'e sadece olarak demek istedim ki sen bugün yani bir halk sorğusu keçirilsə belli olar ki halal halal finalçı yerindesin ve buna göre de ben seni təbrik edirəm. Ben buna çok sevinirim, çok sevinirim ki her şey belə senin hayatında baş verir. Ama önemli olan odur ki, bilirsiniz, səhnə elə bir şeydir ki, bu ışıklar sönəcək, tamaşaçılar da dağılışacak, ekran başında oturanlar da televizor söndürəcək. Önemli olan sabah, bir gün, bir hafta sonra, bir ay, bir il, iller sonra her dəfə Nadir'in Golden Boy olduğunu ispat etmek. Bəli! Çok sağ olun. Ve Eldar, nəhayət buyurun siz de öz finalçınız barədə fikirlərinizi qeyd edin. Nadir, dünən yuxuya getməzdən əvvəl beynimdə çoxlu suallar var idi bugün ilə əlaqədar. Ve onların önündə bir sual özümə vermişdim. Mən Nadir'lə bugün fəxr edəcəyəm mi? Və indi mən əminliklə bəli deyə bilərəm. Mən səninlə fəxr edirəm. Və ümidvaram ki, çox yaxın gələcəkdə bütün diyarımız səninlə fəxr edəcək. Təşəkkür edirik. Nadir, hələ növbəti çıxışlar var. Onlara hazırlaşmaq üçün yola salırıq sizi. Sonra səhnədə olacaqsınız yenə.